Səyyar vergi yoxlaması aparılan müəssisənin maliyyə direktoru müvəqqəti olaraq əmək qabiliyyətini itirmişdi. Bu zaman səyyar vergi yoxlaması təxirə salına bilərmi? Yoxlama barədə qərar qəbul etmiş vergi orqanının əsaslandırılmış qərarına əsasən növbəti və ya növbədən kənar səyyar vergi yoxlaması vergi ödəyicisinin rəhbəri və ya fərdi sahibkar müvəqqəti olaraq əmək qabiliyyətini itirdikdə əmək qabiliyyəti bərpa olunanadək, lakin 9 aydan çox olmamaqla dayandırılır. Göründüyü kimi, müəssisənin maliyyə direktorunun əmək qabiliyyətinin müvəqqəti itirilməsi halı yoxlamanın dayandırıldığı hallara aid edilmişdir.